Salyanda texniki bitkilərlə yanaşı yemçiliyin inkişafına da böyük diqqət var. Bu məqsədlə hər il rayon ərazisində yeni yonca sahələri salınır. Salyanda yem istehsalına da böyük önəm verilir. Yem bazasının gücləndirilməsi məqsədi ilə əkilən yonca bitkisi rayonun əsasən Ərəb Qardaşbəyli, Kür Qaraqaşlı, Şorsulu, Dayıkənd, Qızılağac kəndlərində becərilir. Hər yonca biçinində müxtəlif sayda ot bağlaması götürən fermerlər yonca əkininə daha da maraq göstərir. Hazırda yonca sahələrində durğunluq hökm sürsə də fermerlər yaz aylarına ciddi hazırlaşır. 2 hektar yonca sahəm var. İl ərzində 1000 dənə, 1000 dənədən çox, 1000 dənədən az da prez götürə bildik sahədən. Yarısını heyvanlarımıza, yarıdan çox heyvanlarımıza, bəzilərində saxlayırıq qış ərzində 3 manat 50 qəpikdən 5 manata qədər satıb maddi gəlir əldə edirik. Fermerlər onlara göstərilən dövlət dəstəyindən də olduqca razıdır. Subsidiya, gübrə, lazım olan toxum və avadanlıqları vaxtında alan torpaq sahibləri bütün bunların ölkə ərazisində yemçiliyin inkişafına müsbət təsir etdiyini bildirir. Yonca uzun ömürlü bitki olduğundan satışı insanların sosial rifahında əsas rol oynayır. 2 hektar əkin sahəm var. Mən bu əkin sahəsində yonca bitki əkmişəm 3 il öncə. Və bu 3 il öncə də yonca bitkisi mənə çox sərfəli idi. Ona görə sərfəli idi ki, bir dəfə əkirsən, 7 il becərirsən, hər ildə 4 dəfə yığma olur yonca bitkisin. Birinci yığımda 600-650 ot bağlaması olur, ikinci yığımda 400-450-500, nisbətən üçüncü yığımda 250-200, yəni nisbətən getici azalsa da bir fermer kimi bir qane eləyir. Və üstə gəl, yonca belə bir bitkidir ki, bax, indi hal-hazırda öz heyvanlarımızı otarırıq mart ayının birinə kimi. Mart ayının birindən sonra isə biz başlayacaq bura suvarmağa, yonca bitkimizin inkişafına görə yenidən, yəni bir dəfə əkib 7 il dalbadal yığa bilirik ot bağlamasın. Salyan rayonunda ən çox əkilən bitki yonca bitkisidir. Belə ki, 16744 hektar yonca sahələri vardır. Bundan 1462 hektara təzə yonca, qalanları isə köhnə yoncadır. Onu da qeyd edim ki, fermerlərimizin bir qismi təzə yonca əkinlərini fevralın sonuna kimi əkib yekunlaşdıracaqdır. Fermerlər yoncanın rayon ərazisi üçün xarakterik olan qızılağac sortunun əkininə daha çox üstünlük verirlər. Yaqub Mehdoğlu, Vüqar Qalibovlu, Nüşabə Hidayət qızı, Space Salyan.